Bu çərçivədə icra olunan layihələr həmin ərazilərin gələcək iqtisadi inkişafına mühüm töhfə verəcək. Baxmayaraq ki, quruculuq işləri yeni başlayıb, indidən bu ərazilərə yerli və xarici investorların marağı həddən artıq çoxdur. İşğaldan azad olunan ərazilərdə zəngin resurslardan, infrastrukturun potensialından səmərəli istifadə olunması, əlverişli biznes mühitinin yaradılması məqsədilə ötən il Prezident İlham Əliyev tərəfindən işğaldan azad olunmuş ərazilərdə iqtisadi inkişafın sürətləndirilməsi ilə bağlı bəzi tədbirlər haqqında sərəncam da imzalanıb. Sərəncamda işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərmək istəyən sahibkarlıq subyektlərinə vergi, sosial sığorta güzəştlərinin tətbiqi, istehsal fəaliyyəti ilə məşğul olmaq istəyən biznes subyektlərinə xam mal və materialların idxalı zamanı gömrük və vergi güzəştlərinin tətbiqi, eləcə də kommunal xidmətlər üzrə güzəştli tariflərin müəyyən edilməsi, bununla yanaşı müasir bilik və bacarıqlara malik mütəxəssislərin cəlb edilməsi məqsədi ilə əmək kvotasının müəyyən olunması, iş prosedurlarının sadələşdirilməsi və s. kimi məsələlər öz əksini tapmışdır. Həmçinin sənəddə sahibkarlar tərəfindən yaşıl artım yaradan alternativ enerji mənbələrinin istifadə ilə bağlı dövlət dəstəyinin göstərilməsi, sahibkarlar üçün əlverişli biznes infrastrukturunun yaradılması kimi məsələlər də yer alıb. Məhz bu səbəbdən söz gedən ərazilərdə iki sənaye parkı yaradılıb. Bunlardan biri Ağdam Sənaye Parkı, digəri isə Cəbrayıl rayonunda yerləşən Araz Vadisi İqtisadi Zonası Sənaye Parkıdır. Hazırda Ağdam Sənaye Parkında iki rezidentə sahibkarlıq statusu da verilib ki, onların əsas istiqaməti tikinti materiallarının istehsalı olacaq. Bu da gələcək yenidən qurma və bərpa işlərində həmin o parkların resurslarının istifadəyə imkan verəcək. Qeyd edək ki, Zəngəzur dəhlizi üzərində yerləşən Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının yüksək logistik imkanları mövcuddur. Gələcəkdə bu imkanlardan yerli və xarici investorların da istifadə etməsi nəzərdə tutulur. İşğaldan azad edilən ərazilərin zəngin təbii resurslarının da iqtisadi dövriyyəyə cəlb edilməsi istiqamətində işlər gedir. Hazırda İqtisadiyyat Nazirliyinə 980-dən çox layihə daxil olmuşdur. Həmin layihələrin 700-ə qədəri yerli investorların, 300-ə qədəri isə xarici investorların payına düşür. Bu layihələr əsasən sənaye, kənd təsərrüfatı, turizm, xidmət və ticarət sahələrini əhatə edir. Göründüyü kimi, hazırda işğaldan azad edilmiş ərazilərdə sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi ilə bağlı müraciətlərin qəbulu, aidiyyatı üzrə yönləndirilməsi, təhlili, müvafiq tövsiyələrin verilməsi işləri davam etdirilir. Yeni təşviq alətlərinin formalaşdırılması, o cümlədən sənaye parkları, sənaye məhəllələri, aqroparkların yaradılması istiqamətində də təkliflər hazırlanır. Rövşən Əliyev, Elnur Abbasov, İqtisadiyyat Xəbərləri.